Masallıda dəhşətli yol nəqliyyat hadisəsi baş verib. Ağır qəzada həyatını itirən şəxslərin kimliyi məlum olub. Ölənlər 1983-cü il təvəllüdlü Rızayev Əsgər Yaqubovlu, az yaşlı övladları 2002-ci il təvəllüdlü Rızayev Hikmət Əsgəroğlu, 2008-ci il təvəllüdlü Rızayev Azər Əsgəroğlu, 2002-ci il təvəllüdlü Tağıyev Əli Zahir Ataloğlu, Tağıyev Rəşad Ataloğlu, 2016-cı il təvəllüdlü Rufullayev Ayxan Natiqoğludur. Ağır qəzada xəsarət alan iki nəfər 1995-ci il təvəllüdlü Tağıyev Miran Atalı qızı, 1985-ci il təvəllüdlü Rızayev Ruhiyyə Əkbər qızıdır. Hər iki şəxsin vəziyyətinin yaxşı olduğu bildirilir. Ölənlərə Allahdan rəhmət diləyirik. Ümid TV xəbər.